4 sot torpaq sahəsində Kubcalı 4 otaq həyət evi satışa çıxıb. Yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir. 322 nömrəli məktəbə və Nihat marketə yaxın məsafədədir. Qarşısında eyvanı da var. Həyət qapısı jalüz qapıdır. Girişdə sağ tərəfdə sanitar qovşaqda inşa olunub. Bağlı bağçalı həyət evidir. 2-3 maşın rahatlıqla daxil olur. Bura eyvanı, yeri istipoldur. Yerləşmə yeri qeyd etdiyim kimi Xəzər rayon Buzovna qəsəbəsidir. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Yeri istipoldur. Sol tərəfdə mətbəx yerləşir. Eyvana çıxışı var. Polu laminatdır. Tavanı daxma tavandır. Solda bir otaq. İkinci yataq otağı. Dəhlizin sonunda solda hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarları və duş kabini quraşdırılıb və üçüncü yataq otağı. Girişdə sağda isə qonaq otağı. Evin qiyməti 195 min manat, yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir. 322 nömrəli məktəbə və Nihat marketə yaxın məsafədədir.